Salam. İrəliləyən dəqiqələrdə Qocaman şəhərin tünəlinin tətqiqi naminə növbəti addım atacağıq. Və daha bir Gəncə məhəlləsinin keçdiyi tarix yolunu vərəqləyəcəyik. Artıq səfər etdiyimiz digər məhəllələrdə olduğu kimi bu məhəllənin də tarixi, adının mənşəyi maraq doğurur. Odur ki, gəlin Haqlı məhəlləsinin tünəlinə keçdiyi tarix yoluna nəzər salaq. Haqlı Gəncənin qədim tarixə malik məhəllələrindən hesab edilə bilər. Çünki Tatabad və Soflu məhəllələri ilə qonşuluqda yerləşən Haqlının tarixi köyləri Şah Abbas dövrünə, yəni təzə şəhərin yarandığı illərə təsadüf edir. Bugün məhəllənin ərazisi Ağamirzə Əhmədov küçəsinin qurtaracağından Milyonerlər küçəsinin başlanğıcına qədər olan ərazinə həyat edir. Müxtəlif zaman kəsiklərində ad dəyişikliklərinə məruz qalan və hazırda Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədovun adını daşıyan Haqlı, köksünü aldığı ərazidə yaşayan yaşlı məhəllə sakinlərinin xəyalında bu gündə öz ilkin adını qoruyub saxlayır. Gəncənin ən qədim məhəllələrindən biri məhz Haqlı məhəlləsidir. Haqlı məhəlləsindən danışdıqca gərək onun ərazisindən də ilk növbədə ona nəzər yetirək. Ərazisi təxminən indiki Ağa Mirzə Əhmədovla İsrafil Məmmədov küçələri arasında yerləşib. Məhəllə cəhətdən götürdükcə Tatabad məhəlləsi, Səfərabad, Soflu məhəlləsindən kəşkən bir yerdə olmuşdur. Bura qədimdən eşitdiyimizə görə, mənim eşitdiyimə görə, bura qədimdən Haqlı küçəsi eşitdiyib olubdur, eşitdiyimə görə. O da küçədə bir küçənin birləşir. İmamlı küçəsindən kəsik edir. Bir də ki, Molla Cəli küçəsindən qədim küçələri birləşir. Sədin birləşmiş haldadır. Yanaşırdı da, hamısı adları çəkilir. Sonra bunu mən eşitmişəm Səfərabad küçəsi. 58-59-cu illərdə, 60-cı illərdə ki, buranı görmüşəm mən Kooperativ küçəsi. Bu Kooperativ küçəsindən də sonra bunu gözümdəki zamanda da ki, o vaxtdan da bəri 1960-cı illərdə bu küçə olubdu, Sirafil Məmmədov küçəsi olubdu. İndi Sirafil Məmmədov adını daşıyır. Yeni-yeni, məsələn, nümayəndələr, alimlərimi, professorlarımı, görevlərimiz, adlarımı əmələ əldikdən, burada da Sirafil Məmmədov yaşadığına görə 41-45-də qəhrəman olur. Onun adına çevriblər. Məhəlləni gəzdikcə insanı bir sual daha həssaslıqla düşündürür. Haqlının adı hardan qaynaqlanır? Bu məhəllədə Səfərabad məhəlləsi kimi bir şəxsin adından götürülüb, yoxsa? Bu barədə elmi ədəbiyyatda əsaslı bilgilər olmadığı üçün məhəllə sakinlərinin də Haqlı barədə fikirləri, Haqlının adı barədə düşüncələri yekdil deyil. Mülahizələrin birinə görə Gəncənin digər məhəllələrində İnsanlar arasında hər hansı mübahisə, yəni istər mülk, istər qan davası və digər bu kimi anlaşılmazlıqlar yaranarkən, onlar məsələnin araşdırılması üçün məhz bu əraziyə gələr və bu məhəllənin hörmətli kişilərindən məsləhət alarmışlar. Məhəllə ağsaqqallar da bu məsələləri lazımınca dinləyər, araşdırar və nəhayət ədalətli, yəni xalq dili ilə desək, haqlı tərəfi ayırd edərmişlər. Haqlı məhəlləsinin ağsaqqallarının bu qərarları həqiqətən o qədər ədalətli olardı ki, heç kim, hətta müqəssir hesab olunan tərəfdə buna şübhə etməz və bu qərarı əsas tutaraq ağsaqqalların göstərişinə əməl edərmiş. Məhz buna görə də məhəllə Haqlı adlanıb. Və bir şey də qeyd etmək lazımdır ki, təbii ki, haqlı olan adam, yəni sevmişlə, yəni öz haqlılığını, yəni sevmişlə qarşılayırdı. Haqsız olan adama da elə öz haqsızlığını izah edirlərmiş ki, yəni o öz haqsızlığından incimirmiş, onu qəbul eləyirmiş. Məsələn, Haqlı məhəlləsinin adından bağlı belə bir rəvayət var. Digər bir rəvayət ondan ibarətdir ki,
haqlı məhəlləsində məsələn haqqını deyənlər olubdur. Məsələn Cavad xanın dövründə mi olsun və yaxud Gəncənin məhəllələri yaranandan sonra Ərəfədə mi olsun. Yəni burada əsasən haqqını sözünü tələb edən insanlar, yəni sözünü deyən insanlar olubdur. Məsələn məs ona görə də haqlı adı ola bilər ki bu məhəllə ilə qoyulub. Bu küçədə məhəllədə az sakin yaşayıbdı o vaxtı. Mənim nənəmin dediyinə görə nənəm də hardasa 91 yaşında rəhmətə gedib. Mən o barədə deyəmə. Mənim mamamın da bu dəqiqə 80 yaşı var. Onun dediyinə görə haqlı birinci olur. Haqlarını istədiklərinə görə, haqlarını tələb elədiyinə görə haqlı gedib. Təsadüfi deyil ki, haqlılar 1804-cü ildə Siyanovun Gəncəyə hücumu zamanı Cavad xan tərəfindən ruslara qarşı vuruşub. Bu məhəllənin sakinləri ha belə 1920-ci il Azərbaycan Xalq Cümhuriyyətinin Bolşeviklər tərəfindən devrilməsindən sonra Gəncə üsyanında da fəal iştirak ediblər. Burada haqlılarla yanaşı məhəllənin kiçik bir ərazisini əhatə edən cır haqlı da mövcud olub. Məhəllənin yaşlı sakinləri ilə ünsiyyət zamanı bir amilin şahidi olursan, sən demək kiçik ərazini əhatə etməsinə baxmayaraq, cır haqlı haqlıdan bir neçə əlamətinə görə fərqlənib. Belə ki, cır haqlılarda qadınların mövqeyi daha üstün olub. Biraz da elmi-texniki terminlə desək, matriarxat hakimiyyət, yəni qadın hakimiyyəti mövcud olub. Qadınlar bu kiçicik yerdə aparıcı mövqe tutar və bütün məsələlərdə birbaşa iştirak edərlərmiş. Cır haqlıya gəldikdə, yəni belə bir məsəl də belə bir fikir irəli sürülür ki, məsələn cır haqlıda məsələn dilli dilavər qadınlarda olubdu, hətta kişiləri də olubdu da, yəni belə. Amma əsasən deyilənə görə qadınlar üstünlük təşkil edib cır haqlıda. Yəni dilli dilavərliyinə mi görə, yəni sözünü deməyinə mi görə qarşısındakı fərqi olmasın, kişi olsun, qadın olsun çəkinmirmiş. Cır haqlı cəmaatı belə deyək ki, yəni sözünü deyirmiş. Amma əsasən oradakı nəsillərə baxdıqda qadın adlarındandır nəsillərin bir çoxu. Yəqin ki, üstünlük təşkil edib qadınlar cır haqlıda. Cır haqlı ərazisində qadın adları ilə bağlı nəsillərlə yanaşı, burada digər adlı sanlı nəsillər də yaşayıb. Məsələn, haqlı ərazisində adlı sanlı Koroğlu nəsli olub. Bu nəslin əsası Məhərrəm və Musa qardaşlarına söykənir. Koroğlular nəslinin məşhur el qəhrəmanı Koroğlu ilə heç bir əlaqəsi olmasına baxmayaraq, bu nəslin sakinləri mərd, cəsur, sözü üzə dediklərinə görə məhz bu adı, bu təxəllüsü özlərinə götürüblər. Koroğlular nəslinin nümayəndəsi olan Məşəd Məhərrəm kişinin qızı Tutu xanım məhəllənin ziyalı xanımı kimi tanınıb. Həmçinin burada məşhur ət yeməzlər adı ilə tanınan nəsildə olub ki, onlar da ətdən imtina etmələri, yəni heç zaman ət yeməməsi ilə məhəllədə özünə məxsusluq qazanıblar. Sonralar ət yeməzlərin içindən natəvanlılar, nəslin öz dili ilə desək, matəvanlılar adı ilə bağlı olan ayrıca nəsil formalaşıb. Bir sözlə, kiçik haqlı məhəlləsi, böyük nəsilləri ilə Gəncədə digər məhəllələr tərəfindən tanınıb və qiymət alıb. Məşə qəmbər olubdur, məhləçi də durur, evi də hazırda biləyib alıb. Kəlvabı sol məhərrəmdə olubdur, bunlar yaşayıblar. Sonra dərdilər olubdur, ədil kişi. Onlar hamı çoxdandan da ölüb gedirlər, biz belə-belə olan vaxtlar. Haqlıda arpaçılar nəsildə yaşayıb. Onlar da nəsillikcə bu işlə, yəni arpa əkin biçini ilə məşğul olduqlarına görə belə adlandırılıblar. Arpaçılar nəsli əsasən Kimya xanımın adı ilə məşhur olub. Sonra burada nə qədər qəribə səslənsə də Mışqa bəy tayfası da yaşayıb. İlk baxışdan qəribə görünən bu adında öz mənası olub. Onların sənəti taxtaçılıq olduğuna və mişarlarla çox işlədiklərinə görə belə adlandırılıb. Həmçinin burada dərzilik sənəti ilə məşğul olan və bu sənətin ənənələrini uzun müddət yaşadıb yaradan dərzi əllər nəsli kimi tanınan Şəcərə də olub. Məhəllədə ha belə məşhur dəllək Abdullah,
dükkanını Bilqeyis adı ilə tanınan insanlar da yaşayıb. Nəsillərə gəldikdə, məsələn, orada məsələn, qeyd edilən Məşədi Məhərrəmlilər olub. Böyük bir nəsil olubdur. Hətta Gəncə üsyanında bilə iştirak edib həmin nəslin üzvlərinin bir qismi. Yəni sonradan müəyyən represiya olunublar və yaxud sürgünmü olunublar. Sonra burada olub, məsələn, arpaçılar olubdur. Məşədi Qəmbərlər olubdur. Məsələn, hətta onların adından bilə arx olubdur, Məşədi Qəmbərlər arxı. Kəhriz olubdur Məşədi Qəmbərlərin. Sonra, məsələn, burada olub arpaçılardan kimya. Kimya olub ki, yəni o nəsil məhz o qadının adından olubdur. Sonra ətiməzlərdən maytavan olub, yəni natavan. Yəni o zaman da maytavan deyirlərmiş, natavan olubdur. Məsələn, o da o qadın adından gedibdir o nəslin, belə deyim də, şəzərəsi. Çayın qırağında isə məhəllənin hörmətli kişilərindən sayılan Məşədi Qəmbər kişi yaşayıb. Məhəllədə elə onun adı ilə bağlı olan Məşədi Qəmbər arxı da olub. Həmçinin burdan digər məşhur bir arx da axıb. Arx Kəlbəlayı Abuşoğlu Məhərrəm. O deməli başlayırdı Haqlı küçəsinin, yəni indiki İsrafil Məmmədov küçəsinin ta başından düz Tatabat qəbirsanlığına kimi Kəlbəlayı Abuşoğlu Məhərrəmin öz belə deyim də, çəkdirdiyi və öz adını daşıdığı bir arx kəhriz olubdur. Və yəqin ki, əkin sahələrini ondan suvarırlarmış. Haqlı cəmaatının bura hardan gəlmələri ilə bağlı bir neçə mülahizə mövcuddur. Bəziləri deyirlər ki, buranın cəmaatı vaxtı ilə Səfərabaddan bura köç edib. Digərlərinin fikrincə isə, Haqlı əhalisinin əksəriyyəti Sərkar cəmaatıdır. Başqaları isə daha da uzağa gedərək Haqlı cəmaatının vaxtı ilə Cənubi Azərbaycanın Ərdəbil şəhərindən gəldiyini düşünürlər. Ancaq məhəllə sakinlərinin Sərkar cəmaatı ilə bir-birinə qız alıb qız verdikləri məlumdur. Bu əlaqələr həmçinin məşhur Ziyadoğulların adı ilə bağlı olan Ziyadlı kəndi ilə də davam etdirilib. Haqlıların əksər qızları, gəlinləri Sərkardan gəlmə olublar. Hamısı elə bil o kəndə yaxın olub deyin, qəsəbəyə yaxın olub deyin. Ona görə Sərkardan qız alıb, qız veriblər. Ona görə əksəriyyəti bu basalağın Sərkar cəmaatıdır. Alıncalı, Sərkar, Ziyadlı, Kolar cəmaatıdır. Məhəllənin özünün ayrıcə bir qəbirstanlığı olmayıb. Maraqlıdır ki, dünyasını dəyişənlər yaxınlıqdakı Tatabat qəbirstanlığında yox, şəhərin Səbiskar və İmamzadə qəbirstanlıqlarında dəfn olunurdular. Təbii ki, bunun da müəyyən səbəbləri var idi. Tatabat qəbirstanlığı olub, ora uşaq qəbirstanlığı olub anam. Əsil, məsələ, bizə dədə-baba İmamzadadır, Səbiskar idi. Bir də burada, indi avtobazalın yeri su tökülən qəbirstanlığı deyilir. Orada qəbirstanlıq olubdur, ora batırardılar böyükləri, zadları. Buranın uşağı da olanda bu zonanın oradakı qəbirstanlığa aparmırdılar. İndi o isinin mokasından bəri eşidirsiniz də, Kavrovdan bəri ora deyilmirdilər. Oradan anırıda bağ idi sahamız. Mənim fikrimcə, o zaman məsələn tatlar deyilir də, məsələn Cənubi Azərbaycandan gələn Azərbaycan türkləridir. Gəncədə də biraz tat məsələsində müəyyən belə deyim də, nifaq mı var idi mi o zamanlar və yaxud anlaşılmamazlıq mı var idi? Yəqin ki, Haqlı cəmaatı məhz Tatabat qəbirsanlığına ona görə dəfin eləmirlərmiş ki, yəni tatların qəbirsanlığıdır bu. Əsasən Səbzikar və İmamzada da dəfin edirlərmiş ölülərini. Məsələn, burada Haqlının meçidi olmayıb. Sonra Haqlıda hamam olmayıb. Məsələn, mesid Şah Abbas mesidinə gedərlərmiş əsasən. Amma özünün burada nə hamamı, nə mesidi olmayıb. Heç buzxanası bilə olmayıbdır məsələn. Burada məhəllə sakinlərinin pənah gətirdikləri ocaq da olub. Ancaq Sovet hakimiyyəti illərində məhəllə sakinləri bu ocağı qorumaq məqsədi ilə bağlamaq qərarına gəliblər.
Buranın vahid ocağı olubdu, evi. Gecə yatıblar, səhər durublar, görüblər, orada şam yanır. Neyse, bir müddət saxlayıblar hamı. Ocağı, nənəm deyir ki, maşınka var idi, maşınkanın üstündə pişmiş pişirirdik. Bir də gördük, ilan dolanıb belə. Neyse, adam çağırıblar, deyib, dəmin, bura ocaqdır. İlan öz-özünə buxardan çıxıb gedibdi, nə pişmişə, heç nəyə ziyan verməyibdi. Ondan çıxıb gedibdi, elə ora ocaq olub. Burası da o ocağı, nənəm ona görə suadı ki, natəmizlik edirdilər. Sovet İttifaqı da gələndə mümkünsüz oldu, bağlamaq bizə lazım idi. Sovet İmperiyası Azərbaycanı istila edən zaman ilk olaraq məşhur nəsilləri və ən əsası Bəyxan sinfini təqib edərək onların mülkünü müsadirə, özlərini isə sürgün edirdilər. Həmin illərdə qara buludlar bu məhəllədən də yan keçmir. İmperiyanın məmurları məhəlləni qapı-qapı gəzərək məhz bu sinfin nümayəndələrini, yəni bəyləri, xanları axtarırlar. Bundan xəbər tutan Haqlı məhəlləsinin sakini Məşədi Məhərrəm bəy özünü itirmir və ağıllı bir iş görərək qapıya gələn jandarmları aldatmağı bacarır. Mən babam bəy olduğuna görə Sovet İttifaqından qabaq Sovet qurulanda babam məhəlləmizdən qaçmayıb. Paltarını tərsinə giyinib, durub hərənin məhəlləmizdə. Nə soruşub lakin burada bəy hanı burada Məşəd Məhərrəm kişi qardaş var burada. Hardadır? O deyir ki, heç burada hambalam mən. Paltarını tərsinə giyinib durub təndirin yanında. O vaxtı o bəy olubdu. Məhəllədən çıxmayıb. Sonra da nənəm bilə vəsiyyət eləyib ki, yuxarıda bizim mülkümüz var. O mülkdən Mürsəl kişi, Mürsəl dayı var, Məşəd Tutuxala. O məhəllədə anamgil iki bacı olduğuna görə o məhəllədən ona pay verin, götürməyin. Nənəmgil də helilərdi, amma bağlarımızı, zadımızı verməmişik onlara da. Eləcə mülkü məhəllənincə vermişik bir qırıq. Ərazi itibarilə kiçik olmasına rəğmən, Gəncənin digər məhəllələrində olduğu kimi, Haqlı məhəlləsində də sənətin müxtəlif sahələri ilə məşğul olan sənətkarlar olub. Məsələn, burada təxminən məhəllənin aşağı hissəsində məşhur dabbaqçılar, yəni gön dəri sənəti ilə məşğul olan sənətkarlar fəaliyyət göstərib. Haqlı sakinlərinin əsas məşğuliyyətləri isə əkinçilik və maldarlıq olub. Məhəllədə geniş üzüm bağlar da olub ki, indi həmin bağların yerində binalar tikilib. Küçənin ən çox məşğuliyyəti dərziliklə məşğuldurlar. Amma bu küçənin aşağı tərəfində davaqçılıqla məşğul olanlar olubdur. Amma bu küçənin sakinləri olubdur dərziliklə, papaqçılıqla, bu sahələrlə məşğul olublar. Bizdə arxa tərəfdə bu evlərin arxasında daniyalar tikiliblər, oralar bağ olub. Bağın yeri qazılanda ızdaniyadan ötəri, kərpiz pişirməkdən ötəri, təndir fason belə şeylər çıxdı. Məsələn, burada yaşayanların bir qismi, bəyək Qadir müəllim deyən kimi, papaqçılıqla, dərziliklə məşğul olur, kərpiş pişirməklə də məşğul olublar. Haqlı cəmaatı əsasən əkinçiliklə məşğul olublar. Məsələn, burada bağlar olubdur. Çoxlu torpaq sahələri olub burada, məsələn, hətta deyilən görə tarlı olubdur burada. Yəni, müəyyən tərəddüdlər var, amma dəqiq bilinmir, amma deyirlər ki, tarlalar olubdur burada, bu ərazidə. Üzüm bağlarıdır, mülklərdə, əkinçilik, heyvandarlıq, yəni məşğuliyyəti əsasən bu sahədə olub. Bu suxanaçılıq deyilənə görə, məsələn, buranın sakinləri Tatabatda olan bu suxana ilə əlaqələndirirlər ki, yəni orada fəaliyyət göstəriblər. Kiçik olmasına baxmayaraq, bu məhəllə haqlı olaraq öz haqlarını tələb etməsi ilə fərqləndi digər məhəllələrdən. Özünə məxsusluq qazandı. Digər böyük məhəllələr arasında seçildi, fərqləndi. Lakin tarixin səhifələri bu məhəllənin adını özündə saxlaya bilmədi. Məhəllənin adı yalnız buranın yaşlı sakinlərinin təxəyyülündə canlanır. Bununla da daha bir qədim Gəncə məhəlləsinin keçdiyi tarix yoluna nəzər saldıq. Əgər verilişimiz haqqında hansısa fikir və rəyləriniz olarsa, aşağıda göstərdiyiniz elektron ünvanımıza yazın. Daha bir qədim Gəncə məhəlləsində görüşmək diləyi ilə. Salamat qalın.
Şehrim ömrüm gülüm seher.